Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala şerefil enbiya vel mursalin. Vel akibatu lil muttaqin. Ve la udvana ila la zalimin. Rabbi şrah li sadri ve yessir li emri. Ve ehlul ugdeten min lisani yafkahu kavli emma ba'd. Mühterem Müslümanlar. İlk önce sizi selamlayıram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Amma sonra qardaş sual verir ki, bəs oruclu ikən dişləri pasta ilə yumaq olarmı və yaxud da pastasız sadəcə fırça ilə dişi yumaq olarmı? Qardaş belə sual verir. Deməli, təbii ki, yəni dişləri məcunla yumağın hökmü misvaklanmağın hökmü kimidir. Yəni, qiyas edilir misvaklanmağa və bu barədə yəni, alimlərin fətvaları da var ki, bunu etmək caizdir. Lakin, yəni, o kəs gözləməlidir ki, yəni, ehtiyat eləməlidir ki, dişlərini yuyarkən məcunla, istər məcunla olsun, istər məcunsuz olsun, ümumiyyətlə dişlərini yuyarkən o sudan və ümumiyyətlə məzundan onun boğazına bir şeylər getməsin. Bax, buna necə deyərlər, ehtiyat etməlidir, bunu gözləməlidir ki, hər hansı bir su və ya məzun boğazından getməsin. Amma alimlərin fətvaları var bu barədə, bunun caiz olması barədə alimlərin fətvaları var. Necə ki, misal üçün, məsələn, Şeyxülislam İbn Teymiyyənin düzdür, bu məcun barədə deyil, lakin misvak barədədir, deyir, oruc tutan üçün. Deməli, İbn Teymiyyə deyir ki, qalə Şeyxülislam İbn Teymiyyə rahiməllah və əmmə sivəku fə cəizun bilə nizə, lakin ixtələfu fi kerahiyyəti bədə zəval alə qavleynil məşhureyni hümə rəvayətəni ən Əhməd və ləm yəqum alə kərahiyyəti dəlilun şər'i yəsnuhu ən yəxussa umumətin nususu sivək. Və Şeyxülislam İbn Teymiyyə deyir ki, bəs amma sivaka gəlincə, yəni misvaka gəlincə ixtilafsız olaraq bunun edilməsi caizdir. Yəni, oruç tutan halda misvaklanmağın caiz olması barədə alimlər arasında hər hansı bir ixtilaf yoxdur. Lakin ixtilaf etmişlər bunun zəvaldan sonra, yəni zöhrün vaxtı girəndən sonra məkruh olub olmamasında alimlər iki məşhur rəyə ixtilaf etmişlər. Yəni iki məşhur rəyi vardır alimlərin. Biriləri demişlər ki, məkruhdur, zəvaldan sonra, zöhrün vaxtı girəndən sonra birilər demişlər ki, məkruh deyil. Və bu iki rəvayət ikisi də İmam Əhməddən gəlmişdir. Lakin İmam Şeyxülislam İbn Teymiyyə deyir ki, sözünə davam edərək, lakin bunun məkruh olması barədə, bəyənilməyən olması barədə hər hansı bir şər'i dəlil gəlməmişdir ki, onu, yəni ümumisini, yəni, misvaklanmağın naslarının ümumüsünü xüsusiləşdirib zəvaldan sonra məkruh etsin. Yəni, elə bir nas yoxdur. Bu sadəcə alimlərin rəyidir. Alimlərin rəyidir ki, belə demişlər, bunu ispat edən, bunu və ya bunu gücləndirən, ihticac etmək üçün hər hansı bir şəri nas yoxdur. Şeyxülislam İbn Teymiyyə bunu demişdir Əl-Fətaval Kubra kitabında 2-ci cild 474-cü səhifədə. Həmçinin bu barədə ümumən mövzunu uzatmamaq üçün onu demək istəyirəm ki, bu barədə müasir dönəmdə yaşamış və bir qismi vəfat etmiş şeyxlərin də fətvaları vardır. Misal olaraq Daimi Fətvalar Komitəsinin fətvası da bu barədə vardır. Fətava Ləcnə Daim adlı kitabda 10-cu cild 328-ci səhifədə mən sadəcə İbn-i Baz və İbn-i Hüseymindən hərəsindən bir fətva
oxumağa qeyd etməyə çalışacağam. Həmçinin bu barədə Əbdürrazzaq Əl-Əfifinin, İbn Bazın, İbn Hüseyminin və Şeyx Fovzanın və başqa müasir dönəmdə yaşayan və bir qismi vəfat edən alimlərin də fətvaları vardır. Deməli, Şeyx İbn Baza, Əbdüləziz İbn Baza, rahimahullah, sual edilir ki, Mə hukmul istimalil məcun, məcunul əsnən lissayim. Sualda sual verən soruşur ki, bəs oruclu ikən, oruc tutan üçün dişlərini məcun ilə istifadə etməsinin hökmü nədir? Belə bir sual verilir. Əbdüləziz İbn Baza rəhimahullah cavab olaraq deyir ki, Tənziful əsnən bil məcun lə yuftira bihi səyim kəssivək. Demişdir ki, oruc tutan kəs məcun ilə dişlərini təmizləməsi onun orucunu pozmaz. Necə ki, sivak kimi, yəni necə ki, misvak kimi, necə ki, oruc tutanlar misvak ilə misvaklanır, həmçinin məcun ilə dişlərini yuyan kəs, təmizləyən kəsin də orucu pozulmur. Lakin sonra sözünə davam edir, deyir ki, və aleyhi təhərruz min zihəbi şeyin minhu ilə cəvfihi. فَاِنْ غَلَبَهُ شَيْءٌ مِنْ ذَٰلِكَ بِدُونَ قَسْتٍ بِدُونَ الْقَسْتِ فَلَا قَدَى عَلَيْهِ Və deyir ki, o kəsə qorunması lazımdır ki, onu ondan bir şey, o məcundan və ya sudan bir şey dişlərini təmizləyərkən boğazına geçsin. Onun qorunması lazımdır. Əgər məqsədli şəkildə olmadan hər hansı bir şey onun boğazından gedərsə, onun üzərinə bu, o günün qəzası yoxdur. Yəni, onun üçün hər hansı bir qəza yoxdur. Şeyx Əbdüləziz İbn Baz bunu demişdir. Məcmul fətavasında 15-ci cild 260-cı səhifədə bunları qeyd etmişdir. Həmçinin başqa bir fətvasında ki, ona sual verilir ki, su ilə səmahəti Şeyx İbn Baz rahimahullah istimali məcunun əsnən fəqalə lə hərəcə fi zəlik mə ət-təxaffuzi ənil ibtiləyi şeyin minhu kəmə yuşural istimali sivəkli səyim. Demişdir ki, bəs, ona da məli sual edilir ki, bəs orucda halda, yəni dişləri məcunla istifadə təmizləmək üçün istifadə etmək barədə demişdir ki, bunda hər hansı bir problem yoxdur. Lakin o adam qorunmalıdır ki, mühafizə etməlidir ki, onlar hər hansı bir şey onun boğazına getməsin və onun istifadə edilməsi qaydası, şəriət qaydası, yəni məşru olması, yəni oruç tutanın misvak ilə yəni, misvaqdan istifadə etməsi kimidir. Fətava Şeyx İbn Baz adlı kitabda 4-cü cild 247-ci səhifədə bunu qeyd etmişdir. Və həmçinin İbn Hüseymin, rahimahullah, sual edilir ki, Həli yəcuzu lisəyim ən yüstə əmələ əl-furşə əvil məcun əvlə. Deməli, sual edilir, deyilir ki, bəs oruclu üçün fırçadan və ya məcundan istifadə etməsi caizdirmi, ya yox? Belə bir sual verilir. Muhammed bin Salih Əl-Hüseyminə, rahimallah, cavab olaraq demişdir ki, Yəcuz, ləkin il-əvlə ələ yüstəməlühə, لما في المعجون من قوة النفوذ والنفوذ إلى الخلق وبدلا من من أن يفعل ذلك في النهار يفعله في الليل هذا مرد جائز لكن دير أولى odur ki o ondan istifadə etməsin məcundan ona görə ki onun yəni güclü olmasından yəni onun boğazına bir şeylər getmiş olar nazil etmiş ola bilər və
yəni buna əvəz olaraq da o bunu, yəni gündüz vaxtı deyil, gündüz vaxtı etməkdənsə daha yaxşı olar ki, onu gecə vaxtı, yəni iftar olandan sonra, yəni oruc bitəndən sonra o arada, belə deyə, orucda olmadığı halda ondan istifadə etsin. Bu da Şeyx İbn Hüseyminlə belə deyə bir nəsihətdir. Deməli, oruc tutan üçün məcundan istifadə etməsi üçün İbn Hüseymin bunu demişdir Şərhül Mümti ala Zadəl Müstəqna adlı kitabında 6-cı cild 407-408-ci səhifələrdə. Bax, həmsinin İbn Hüseymin və İbn Bazın başqa fətvaları da vardır. Ümumən bu belə demək, orucda halda məcundan istifadə edilməsi caizdir, heç bir problemi yoxdur. Lakin gözləməlidir ki, o məcun və ya dişlərini yuyarkən istifadə edilən su onun boğazından keçməsin və orucunu pozmasın. Bax, şey olan, yəni əsas belə deyək, məqsəd olan hökm budur. Müxtəsər bu qədər. Sonda uca Rəbbimiz Allaha həmd sənə edirəm, Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve selləmə, onun əhli beytinə və bütün sahabələrinə və gözəl biçimdə qiyamətə qədər onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Əs-salamu aleykum və rəhmətullahi və bərəkətuhu.